Qlobal və regional səviyyədə mövcud olan çətinliklərə, dünya bazarında neftin qiymətinin kəskin şəkildə aşağı düşməsinə baxmayaraq, həyata keçirilmiş əsaslı islahatlar nəticəsində Azərbaycan iqtisadiyyatının dinamik inkişafı qorunub saxlanılıb. Bu inkişaf tempinin davam etdirilməsində dövlət idarəetmə sisteminin ən mühüm alətlərindən olan hesabatlılıq və şəffaflığın gücləndirilməsinin böyük əhəmiyyəti var. Prezident İlham Əliyevin Azərbaycan iqtisadiyyatının strateji yol xəritəsi, hesabatlılıq və şəffaflıq problemləri adlı beynəlxalq konfransın iştirakçılarına müraciətində belə deyilir. Müraciəti Prezidentin İqtisadi Siyasət və Sənaye Məsələləri üzrə köməkçisi Prezident Administrasiyasının şöbə müdiri Natiq Əmirov oxuyub. Bakıda keçirilən beynəlxalq konfransda 15 ölkənin 65 qurumundan 150-yə yaxın nümayəndə iştirak edir. İştirakçılar dövlət orqanlarında şəffaflığın artırılması və hesabatlığın yüksək səviyyədə qurulması, korrupsiya qarşı mübarizədə effektivliyi artırılması istiqamətində müzakirələr aparıb təcrübələrini bölüşüblər. Şəffaflıq, hesabatlılıq hər bir ölkənin strateji məqsədlərindən, vəzifələrindən sayılır. Son illərdə də Azərbaycanda bu işin təkmilləşməsi istiqamətində böyük işlər görülür. Vətəndaş cəmiyyəti, iqtisadi azadlığın təmin edilməsi, qanunlarda sahibkarlığın yoxlanılması ilə əlaqədar sahibkarlara olan güzəştlər, sahibkarlığın inkişafına olan xidmətlər, biznes mühitinin yaxşılaşdırılması – hamısı şəffaflığın nəticəsidir. SOKAR-ın İqtisadi Məsələlər üzrə vitse-prezidenti Süleyman Qasımov tədbir iştirakçılarına şirkətdə korporativ idarəetmə və şəffaflıq barədə məlumat verib. SOKAR ölkənin və regionun ən güclü neft və qaz şirkətlərindən biri olaraq üzərinə düşən məsuliyyətin əhəmiyyət dərəcəsini qəbul edir və bu çərçivədə maraqlı tərəflərlə münasibətləri qurmağı, möhkəmləndirməyi, inkişaf etdirməyi ən əsas vəzifələrindən biri hesab edir. SOKAR-ın 2012-ci ildə qəbul edilmiş biznes etika məcəlləsinə uyğun olaraq maraqlı tərəflərlə əlaqələrin açıq dialoq siyasəti, şəffaflıq prinsipləri əsasında qurulmasına SOKAR tərəfindən xüsusi diqqət yetirilir. Konfransa qatılan xarici nümayəndələr maliyyə nəzarəti sahəsində Azərbaycanla təcrübə mübadiləsinə böyük önəm verdiklərini bildirdilər. Türkiyədə, Azərbaycanda, bugün bu globalleşən dünyada gerçəkdən də çox önəmli cazibə mərkəzi olabilecek potansiyele sahip. Özellikle bölgedeki coğrafik konumumuz açısından her iki ülkenin birbirinden öğrenebileceği, birbiriyle bilgi alışverişinde bulunarak hem ülke bazında hem kurumlar bazında çok önemli aslında deneyimleri var. Bunların iki kardeş ülkenin bölgede ve dünyada çok daha etkin bir konumda olabileceklerine inanıyorum. Вопрос о борьбе с коррупцией стоял на многих конференциях. Korrupsiyaya qarşı mübarizə məsələsi bir çox konfranslarda qaldırılıb. Bir tərəfdən bu çox diqqət çəkən və həssas bir problem kimi görünə bilər. Digər tərəfdən bu müasir dövrün tələbidir. Çünki dövlət maliyyə resurslarına sahib olmaqla bu maliyyə vasitələri üzərində güclü nəzarət sistemi qurmalıdır, yoxlamalıdır. Sentyabrın 23-nə kimi davam edəcək beynəlxalq tədbirdə iştirakçılar büdcədən kənar vəsaitlərin idarə olunması və monitoring sisteminin təkmilləşdirilməsi, ilkin uçotun təşviqi, maarifləndirmə sahəsində də təcrübə mübadiləsi və müzakirələr aparacaq. Orxan Bədalov, Rüfət Ələkbərov, CBC.